Axşamınız xeyir olsun hörmətli televiziya tamaşaçıları. Dünya televiziyasına baxırsınız. Efridə DTV aktualdır. Böyük məmnuniyyətlə bugünkü efrimizin qonağını sizə təqdim edirəm. Qonağımız Milli Məclisin deputatı, Yeni Azərbaycan Partiyası Təftiş Komissiyasının üzvü Siyasi elmlər doktoru, professor Elman müəllim Məscirovdur. Elman bəy, xoş gəldiniz sizə, hər vaxtınız xeyir olsun. Xoş gəldiniz Xənil xanım, səhmatınız xeyir olsun. Evə və yaylasına xoş gəldiniz. Sağ olun. İcazənizlə professor söhbətimizə başlayaq. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin andıçmə <coughs> mərasimi keçilib. Andıçmə mərasimindən sonra prezident İlham Əliyev və ölkənin birinci xanımı Mərhəman xanım Əliyeva ümummilli lider Heydər Əliyevin məzarını ziyarət ediblər. Eyni zamanda Şəhidlər xiyabanı dolublar. Gəlin öncə bununla bağlı sizinlə söhbət edək. Tarixi bir hadisədir. Bəli, artıq ölkə prezidenti cənab İlham Əliyev parlamentdə həm konstitusiyamıza, həm də qanun kəlməan deşti və bundan sonra cəna prezident növbəti 7 il üçün ölkəmizin idarəçiliyini, ölkənin idarə edilməsini həyata keçirəcək. Prezident səlahiyyətlərinin icrasına başladı və cənab prezidentin Parlamentəki çıxışı öz mahiyyəti etibarilə proqram xarakterli idi. Bu çıxışda cənab prezident çox geniş, ətraflı şəkildə tarixi zəfərimizə aparan yola qiymət verdi. Konkret faktlarla göstərdi ki, bu tarixi zəfəri biz təsadüfün əldə etməmişik. Bu tarixi zəfərə gedən yolda biz böyük bir proses yaşamışıq. İlk növbədə iqtisadiyyatımızın qurulmasını, yeni iqtisadiyyatın formalaşmasına həyata keçirmişik. Biz güclü ordu formalaşdırmışıq. Eyni zamanda gənclərimizin, hərbçilərimizin vətənpərvərlik ruhunu yüksəltmişik. Yəni onlar vətən yolunda həyatlarını fəda etməyə qədər vətənsəvərlik biz hisslərini aşılamışıq. Və bütün bu reallıqlar fonunda biz qalib gəlmişik və qeyd elədi ki, biz BMT Təhlükəsizlik Şurasının işləməyən qətnamələrini işlər vəzifə də gətirmişik. Və nəticədə 2020-ci ildə biz dəfə Ermənistanı biz kapitulyasiya saxit imzalamağa məcbur etdik. Biz də ikincisi də ki, keçən ilin 19 20 sentyabr tarixində keçirilən anti-terror əməliyyatlar nəzərində əslində ikinci dəfə biz Ermənistanı məcbur etdik ki, kapitulyasiya saxitində imza atsın. Və söylədi ki, bütün ölkələr arasında Bizim suverenliyimiz tam qəti təmin edilib və qeyd elədi ki, 7 fevral tarixində əslində ölkənin istənilən yerində o səs verə bilərdi. İstənilən seçki dairəsində, seçki məntəqəsində səs verməni həyata keçirərdi. Amma ə, məhz Xankəndi üzərində dayandı. Və qeyd elədi ki, bu heç bir halda təsadüf adın deyil. Əslində Xankəndidə biz o yerdə bu Səs verməni keçirdik ki, vaxtilə məhz həmin ərazidən Azərbaycanın qarşı separatizm dalğası başlamışdı. Məhz həmin yerin qarşısındakı meydandan ilk mitinqlər başlamışdı. Azərbaycandan ayrılmaqla bağlı ilk mitinqlərin əsası orada qoyulmuşdu. Azərbaycanın qarşı terrorizm ideologiyasının formalaşmasında həmin ərazilərin xüsusi rol olmuşdu, rolu olmuşdu. Bir şeytan yolasına çevrilmişdilər və qeyd elədi ki, Məz Xankəndidə Bu səsverməni keçərkən və şahsən özüm gedib o seçki bületenini alıb, seçki qutusuna səs verərkən bununla da əslində Erməni separatizminin tabutla son mismari vurulmuş oldu. Mm -hmm. Və bununla da son qoyduq. Biz bu prosesi başa çatdırdıq. Vaxtı bizim üçün Ermənistan-Azərbaycan münaqişəsi yoxdur. Artıq bizim üçün belə bir müharibə yoxdur. Amma təhsildəslər də qeyd edirlər ki, bu günlərdə Ermənistanda kabinizm siyasətinin şirniklənən şirniklənənlər var. Bu gün bəzi beynəlxalq siyasi dairələr Ermənistan çox pis məsləhətlər verirlər. Bu ölkənin silahlandırılması ilə məşğuldular. Məqsəd nədir? Məqsəd odur ki, yenidən Cənub Qafqaz regionu gərgindik ocağına çevrilsin. Yenidən müharibə bizim regionumuz sürüləsinlər. Bax bu tendensiya var və Bütün bu reallıqlar fonunda cəna prezident qeyd elədi ki, biz e, sülh istəyirik. Yeni danışdığın sülh ilə bağlı o beş baza prinsipini də bicialara süətmişik. Eyni zamanda sülh müqaviləsinin mətnini də biz hazırlamışıq. Amənistan sözdə sülhdən bəhs eləyir, amma reallıqda isə heç bir addımlar atmadı çünki o öz başına addımlar atmadı çünki müstəqil dövlət deyil. O dikta altında fəaliyyət göstərir. Çox biz təkliflər və tövsiyələr məsləhətlər əsasında fəaliyyət göstəririz. Eyni zamanda bu kontekstdə ə, son günlərdə Ermənistan-Azərbaycan sərhədində baş vermiş Ermənistan həlbi təxribatına diqqəti cəlb elədi və qeyd etdi ki, Azərbaycan əskəri, Azərbaycan zabitin yenidən onların ə, cavabını verdi və çox dəhşətli bu cavabı vermişdi və bundan sonra da dərslə olmalı ki, Azərbaycanla kim bu dildə danışmaq istəsə qarşısında gözlə Azərbaycan ordusunu göndərəcək. Və həm də vurğuladı ki, bu gün Azərbaycan ordusu 3 il bundan qabaq ki, yəni qələbə çalmış, zəfər çalmış Ermənistanda 12 minlərdən çox fəraghının yaralanmasını gətirib çıxaran ordudan daha güclüdür. Biz bu günləri dünəndən güclü, sabah bugündən də gözlə olacaq. Budu bizim seçimiz və bu istiqamətdə işlər getməkdədir. Və eyni zamanda cənab prezident çox maraqlı məsələlər qoydu. Və qeyd etdilər ki, bax bu, bu reallıq fonunda bizim xarici siyasətimizin əsas istiqaməti nə olmalıdı? Bu suala cavab verdi. Dedi, bundan sonra Azərbaycan dövlətinin xarici siyasətinin prioritet istiqaməti Türk dövlətləri təşkilatı olmalıdı. Bu təşkilatla bizim münasibətlərimiz ən ümumdə, ən əsas istiqamət olmalıdı. Çünki Bu ə, təşkilata daxil olan dövlətlərin çox böyük potensialı var. Onların çox böyük iqtisadi potensialı var. Təbiət ehtiyatları var, insan resursları var. Mənim əsasım biz eyni soydanıb, eyni kökdənik. Bəli. Bu çox mühüm reallıqdır. Və bu istiqamətdə bizim bu təşkilatın beynəlxalq arenada çox ciddi bir aqtada çevnəsi istiqamətində bundan sonra da biz həlliyici addım atmalı və bizim istiqamətimiz bu təşkilatdır. Hı -hı. Eyni zamanda İslam əməkdaşlıq təşkilatı ilə münasibətlərimizə toxundu və qeyd elədi ki, bu təşkilat da həm müharibədən öncə, müharibə dövründə və bu gündə bizim mövqeyimizi dəstəkləyir və bu təşkilatla da əlaqələrimiz inşaf edilməlidir. Qoşulma hərəkatına gəld edisə bu təşkilatın dünyada imicinin güclənməsinə bir söhbətlər vermişik və üç lərzində sədrliyimiz Qoşulma hərəkatının xalqında xüsusən müstəsna əhəmiyyətə malikdir və biz bundan sonra da bu təşkilatın nüfuzunun qorunum saxlanması mənafeyinə xidmət edən addımlar atacağıq. Və könül xanım cənab prezidentin e, bu dediyim çox geniş şəhətəli proqram xarakterli çıxışında eyni zamanda e, bundan sonra qarşımızda dayanan vəsfillərə diqqət çəkildici. Və bundan sonra biz hansı addımlar atmalıyıq? sualı yarandı. O sualın cavabını verdi. Qeyd elədi ki, indiyə qədər, yəni torpaqlarımız üzərində suverenliyimizi təmin edənə qədər bir nömrəli vəsifə məsbū idi. Biz o vəsifənin örtəsindən geldik. O vəsifə artıq bitib. Artıq yeni şəraitdir, yeni reallıqdır. Biz torpaq məsəsəsini həll etmişik. Bəs onda yeni vəziyyətdə nə etməliyik? və qeyd edələr ki, yeni şəraitdə bizim ilk növbədə ordumuzu daha da gücləndirməliyik. Ordu qruzuluğu, güclü hərbi potensial bizim üçün həvəs sükmə lazımdır. Və indi bir çox dövlətlər artıq bu nəticəyə gəliblər və ordu qruzuluğu büdcə xərclərində hərbi xərclərin çəkisinə artılması ilə məşğuldurlar. Amma biz 20 ildir bu işlə məşğuluq və nəticəsini də gördük və qeyd edələr ki, Ordu gözlədiyi hərbi potensiyanın gözləndirilməsi, ölkənin müdafiə sənayesinin inşaf edilməsi bizim üçün strateji hədäftir. Bundan sonra da bu istiqamət birinci yerdə dayanmalı və yəni yalnızdan deyim ki, 2024-cü ilin büdcəsində bilirsiz ki, hərbi xərclər 6,4 milyard manat təşkil eləyir və bütün bizim büdcə xərclərinin 17,7%-dir. Doğrudan da bu çox mühüm bir rəqəmdir, çox böyük faizdir. Eyni zamanda cənab prezident vurğuladı ki, e, hədəflər arasında bizə xaricdən bu günlərdə təhdidlər var. Amma daxildən təhdidlər yoxdur. Və xaricdə olan təhdidlər həm də ideoloji təhdidlərdir. İdeoloji sahədə. Və ideoloji təhdidlər ilk növbədə onlar hədəfi gənzlərdir. Gənzlərin beynin yumaq, gənzləri düz yoldan çəkindirmək, gənzlərdən mənfi bir element kimi istifadə etmək, gənzlərə o dəyərləri aşlamaq ki, o dəyərlər bizim milli mənəvi dəyərlərimizlə əks təşkil eləyir. Bax bu istiqamətdə fəaliyyət, bu istiqamətdə təhdid, bu istiqamətdə təzyiqlər olub və və düşünmək ki, bu olmayacaq, bu olacaq və ona görə də gənc nəslin, o nəslin ki, həm də qəhrəmanlıq göstərdi, tarixlə hmm. zəfərimizə də elə elə əksəriyyəti gənclərdir. Bizim əsgər və zabitlərimizin mütləq əksəriyyəti gəzlər idi və onlar ölümün gözünə dik baxıb ə, hətta canlarını fəda edə biləzdilər. Və söylədi ki, gənclərin tərbiyəsi ilk növbədə ailədən başlamalıdır. Və biz ailə dəyərlərini qorumalıyıq. Ailə dəyərlərinin şahvetdilməli. Qoymamalıyıq ki, yabançı dəyərlər ailələrimizə müdaxilə eləsin. Mm -hmm. Eyni zamanda məktəbin üzərinə böyük məsuliyyət düşür. Ailə, məktəb gənclərin formalaşılmasında müstəraslı rol oynayır. Bu məsələləri qabaqda cənabınız hədəf kimi, strateji hədəf kimi qeyd elədim. Və qeyd elədi ki, bu günləri bizim əsas vəzifələrimizdən biri qeynaq bağı və Şərqi Zəngəzün bərpası işlərlərdi. Və bu məqsəd çündə çox ciddi addımlar atılır və nəyəki hər şeyi sıfırdan biz tikirik. Yağış düşmən hər yeri min alıb, milyon yalımdan çox mina basıb və bizdə artıq 345 nəfər minanın minada ya həyatını itirib ya da sağlamlığını itirib. Və qeyd elədir ki, bax bu işlər də bizim vaxtımızı alır və buna baxmayaraq biz o yolumuzdan dönəcəyik. Qısa zaman ərzində çox böyük işlər görülüb və qeyd elədir ki, qız E, deməli tunelin tikintisini həyata keçirdik. Fikirləndir 40 tunel, dağları yarıb 40 tunelin çəkilməsi bu çox çətin, çox mürəkkəb işlərdəndir. Bundan başqa 90 körpü tikilir Hı. Qarabağda, Şərqi Zəngəzurda. E, artıq e, Laçın hava limanının tikintisi işləri e, yaxın gələcəkdə, yaxın zamanda yekunlaşacaq. E, və bundan savaya qeyd elədi ki, biz e, böyük qayğıdış proqramı çərçivəsində e, birinci mərhələdə Yəni 2026-cı ilin sonuna qədər 140 min soydaşımızın geri dönüşünü təmin edəcəyik. Artıq 5400 nəfərə qədər soydaşımızın geri dönüşü atababa yoluna qarşı təmin edilib və e, bizim niyyətimiz odur ki, bu il, yəni 2024-cü ilin sonuna qədər daha 20 min soydaşımızın e, böyük qayıdışını təmin eləyək və bu istiqamətdə çox ciddi işlər görülür və biz bütün hədəflərə çatırıq və bu hədəfə də çatacağıq. Beynəzaman dövlət prezidenti qeyd elədi ki, bizim bu tarixi zəfərimizdə, qarşıdakı hədəflərə çatmamızda da bizim iqtisadi gücümüz, iqtisadi potensialımız, xüsusilə də müəssisəli deməli biz iqtisadiyyatımızı daha da gücləndirməliyik və qeyd elədi ki, artıq 2024-cü ilin yanvar ayının nəticələri nikbin olmasını əsaslar verir və qeyd elədi ki, artıq bizim deməli ümumi daxili məhsulumuzda 5%lik yanvar ayında artım var. Qaz neft sektorunda bu daha böyükdür, təxminən 2 dəfəndən da çoxdur bu ümumi daxili məhsuluna müqayisədə. Yəni bu artım var və qeyd elədi ki, məsələn 2003-cü ildə cənab prezident hakimiyyətə gələrkən o zaman bizim ümumi daxili məhsulumuz 7 milyardda olan ölçüdə idi, amma bu günləri 72 milyardda olaraq gəlib çatdı. Biz hər zaman gəlib, hara gəlib çatmışıq və bundan sonra da Bu xətt davam etməlidir. Sosial məsələlə diqqətə saxladı və konkret faktlarla söylədi ki, bir 20 il bundan qabaq bizim minimum əmək haqqı, o minimum əmək haqqı, minimum ə, sonra pensiyalar, ə, sonra bizdə orta əmək haqqı hansı səviyyədə idi, bu gün hansı səviyyəyə biz gəlib çatmışıq və həm də vurğuladı ki, amma bizim üçün bu son hədd deyil, qənaət bəxş deyil. Biz bundan sonra da bu siyasətə davam edəcəyik, çünki Azərbaycan dövlətinin e, siyasətinin mərkəzində Azərbaycan vətəndaşı və onun sosial rifahı dayanır. Həqiqətən də belədir. Bəli. E, bu cəna prezidentin məğdədli siyasətidir. Əgər 2024-cü ilin büdcəsinə baxsanız, bu büdcənin 43% məsəl sosial yönümlüdür. Bizim büdcəmizdə 36 milyard 800 milyon manat vəsait ayrılıb. Bizim xərclərimiz bu qədərdir. Hı -hı. Bu 36 milyard 800 milyon manat vəsaitin 15,8 milyard manatca sosial xərclər edildi. Müqayisə üçün 2021-ci illə müqayisədə bu təxminən 11 e, deməli faiz çoxdur. Və bu siyasət bundan sonra da davam etdiriləcək və bu siyasətə biz sadiqik. Eyni zamanda cənab Prezident ölkəmizin nəqliyyat sistemindəki atılan addımlardan danışdı soğra qeyd eladı ki bu gün Azərbaycanın qeyri-ənənəvi enerji istehsalı məsələləri bəlkə ondan enerji məsələlərində də bizim siyasətimiz bu gün böyük uğurlar qazanmaqdadır və 5 e, deməli biz e, təxminən 5 megavat wattlıq bizim deməli e, müqavilələrimiz artıq imzalanıb və bunun daha da genişləndirilməsi, daha da artımı məsələləri qarşıladı və biz həm də bu sahədə bizim siyasətimiz ona gətirib çıxaracaq ki, bu nəsib ilə qaz bizim ixrazımıza və elə də yerli ixrazımıza kömək olacaq. Biz yəni qeyri-əməlvəyənəyə sahələrin inşaf elətdiyisə, bərpa olun enerji, enerji sahəsini biz yəni söhbət külək, günəş və hidrosu elektrik stansiyalarından gedir ki, onların işə salınması ilə biz ə qaz və neftdən istifadənin qənaət əldə eləyir ki, ondan biz satışını həyata keçirə bilə bilərlər. Bu həmçinin ölkəmizə əlavə valyuta ehtiyatları gətirir. Bütün bunları söylədikdən sonra cənab prezident bir daha Ermənistan-Azərbaycan münasibətlərinin normallaşdırılması məsələsinə qayıtdı və vurğuladı ki, dedi Bu günləri yerindən dəvaran dövlət elə çalışır ki, bu münaqişə ilə məşğul olsun. Dedi: "Gedin ay kişi, gedin işinizlə məşğul olun. Bəli, bəli. Gedin işinizlə məşğul olun. Sözünüzün o qədər problemləriniz var ki və qeyd elədilər ki, bizə heç bir vasitə lazım deyil. Biz özümüz öz problemlərimizi həll edəcəyik. Hı. Bizə heç bir vasitəsilə ehtiyac yox. Çünki bu vasitəsilə çox zaman nəyə gətirib çıxarır, biz onu görürük. Və qeyd elədilər ki, vasitəsi heç olmasa sözdə bir neçallığın hissələtilsin də. Hı. Biz sonsuzluqdan qəlbin bilir, sonsuzluqdan onların hansı xəbis niyyətini bilirik. Heç olmasa diplomatiya xatırına biz sözdə hə? birincə bir, olmazsa bir fon yaratsa, heç onu da eləmirlər. Diplomatiya tam, tamamilə kənara qoyulub. Açıq mətnindən birbaşa vasitəçilik iddiasına düşür və eyni zamanda Azərbaycan əleyhinə fəaliyyət göstərir. Belə vasitəçilik olur. Vasitəçilik neytral olmalıydı, qeyrəsiz olmalıydı. Sözün həqiqi mənasında Emmanuel Macron, bu Fransanın 25-ci prezidenti Iı, bu Brüssel formatına obrazlı <laughs> desək qapıdan yox pəncərədən girib. Onu dəvət edəyən məvahiddir. Onu Hı -hı. çağıran məvahiddir. Ged İmanuel Makron öz ölkənə. O qədər problemlər var ki, ged onlarla məşğul olğun. Bu qədər problemlə mən gəldisəndə çabalayırsınız. Ölkənizdə müxtəlif sahələrin içlər tətillər eləyirlər, etiraz eləyirlər. Iı, Paris azqla yandırdılar. Bütün şəhərdənin də tonqallar yanızdır, binalar yanızdır, mağazalar yanızdır bu problemlərinizi yenə həll etmə məşğul olun. Gəlib işlərin gözlənatıblar. Ə, Afrika'dan qovulub gəlib indi Cənubi Qafqazda məskunlaşmaq istid və burada poçuculuq işinə məşğuldur. Biz sülhdən danışırıq. Gedir, Fransa Ermənistanı silahlandırır. Silahlandırır. Silahlandırırsan, milyardlarla dollar Ermənistanə silah vermək niyyətiniz ortada qoyumusunuz. Yaxşı, milyardlarla milyardlarla dollar silah alan Ermənistan qəvranşizm əlbəttə gözlə olacaq. Yəni. Əlbəttə ki, o sülh imzalama yazar. Əlbəttə ki, o onun beynində hələ müharibə düşüncələri olacaq. Amma prezident söylədi ki, bu hamısı boş şeylərdir bizə qarşı heç kim göz təhdidilə danışa bilməz. Biz gözlüyük. Ən müasir silahları almışıq. Bundan sonra da bu siyasəti həyata keçirəcəyik və eyni zamanda bizim e, müdafiə sənayimizin inşafı, biz öz e, hərbi e, müdafiə sənayimizin inşaf etdirilməsi bizim strateji hədəflər arasındadır. Bu sahədə də biz asıllığı azaltmaq xəttinə sadiq qalacağıq və qeyd eləyərəm ki, bu gün bizim valyuta ehtiyatlarımız gəlib 69 milyarddan çoxdur. Bu günləri bizim xarici borcumuz ümmi daxili məhsulun 9%-dən aşağıdır. Və bir çox ən inkişaf etmiş ölkələrdə bu 100, bəzən 140%-ə gəlib çatır. Cənab Prezident bu rəqəmləri misal gətirdi. Yəni bizim siyasətimiz düzgün siyasətdir. Biz o yolla getməliyik. Bizlə heç kim diktə dildə danışa bilməz və biz də öz bütün strateji hədəflərimizə çatacağıq. Aytdım da. Növbəti sualımı vermək istərdim. Öncə təşəkkür edirəm, ətraflı cavablandırdınız. A İkinci sualım. Azərbaycan hökuməti istifa verib. Azərbaycan Konstitusiyasının 116-cı maddəsində nəzərdə tutulan məsələl həyata keçirilir. Gəlin bu barədə də danışaq. Bəli, haqlısınız. Yəni hər şey atlan bütün addımlarla bizim konstitusiyamıza, qanunlarımıza uyğun olaraq adekvat olaraq atılmaqdadır. Əvəz mərkəzi e Səs sayım komissiyası e, bazar günü artıq özünün yekun qərarını Konstitusiya Məhkəməsinə göndərdi. Və həftənin 2-ci günü Konstitusiya Məhkəməsinin plenar iclası oldu və plenar iclasda seçicilərin 92%-dən 12 faizinin toplandığı Cənab İlham Əliyevin prezident seçliyi təsdiqinə tapdı. Konstitusiya Məhkəməsi hüquq baxımından bu məsələni həll etmiş oldu. Bunun ardından isə bilisiz ki, e, artıq parlamentdə and içmə mərasimi və artıq and içlikdən sonra cənab Prezident öz səlahiyyətlə icrasına başlayıb və konstitusiyaya görə də dediyiniz 116-cı maddəyə görə də belə olan vəziyyətdə ilk addımlardan biri yeni hökumətin formalaşmasıdır. <laughs> yeni hökumətin formalaşması üçün isə köhnə heyət istifaya göndərilir, amma onlar e, deməli öz vəzifələrini icra edirlər. İstifaya göndərilə, amma vəzifələri icra edirlər ta o vaxta qədər ki Bu yenə də cənab Prezidentin səlahiyyətində olan məsələdir ki, kimlər isə hökumətdə saxlaya bilər, kimlər isə hökumətdən saxlamaya bilər, istefaya göndərə bilər. Yeni insanları bu vəziyyətə sə hökumətin tərkibindən cəlb edə bilər, vəzifəyə təyin edə bilər. Bu tamamilə cənab Prezidentin səlahiyyətində olan məsələdir. Və yaxın ki, e, artıq dediyimiz kimi hökumətin yeniləşməni formalaşması prosesinə başlanılacaq. Artıq hökmən istifadədadır və yaxın, e, yaxın ki, e, məqamlarda yaxın zamanda biz bu istiqamətdə də konkret addımlar atılacağına şahidə gedəcəyik. Və sonuncu sualım, Dövlət Sərhəd Xidməti fevral ayının 13-ündə qısas əməliyyatı keçirdi. Ermənlər atışkəsi pozdular. Pərdə arxası məqamlar nədən ibarət idi? taylı fevral ayının 13-də saat 13:37 ədadələrində Erməni Stan silahlı qüvvələri Zəngilan istiqamətində bizdəfə sərhəd pozulmasına yol verdilər, atəşkəsi pozdular, hərbi təxribat etdilər və bunun nəticəsində bizim bir əskərimiz yaralandı. Eyni zamanda həmin gün ə, axşam əhadələrində Tovuz istiqamətində yenə də ağlaşaş pozuntusu qayd alındı. Təxminən 4-5 aydır ki belə hal müşahidə olunmurdu. Tam sakitlik idi. Amma bu baş verdi. Ceyhunxan, burada da diqqətin yayılmğan zəhəd odur ki, fevralın 13-də bu baş verib. Fevralın 12-də baş verib. Fevralın deməli 12-sindən e, Fransa Jandermeriyasının Brigad Generalı e, gəldi Ermənistan-Azərbaycan sərhədinə. Binokulla da bizim istiqamətə baxdı. Və bunu artıq binokul diplomatiyası deyillə haqlı olaraq bizim Xarici İşlər Nazirliyinin də məlum bəyanatında məhz buca vuruldu. Geri döndükdən sonra, geri döndükdən 10 gün sonra Məlum hadisələr baş verir. Mənim elə gəlir ki, burada təsadüf yoxdur. Bel sinxronluq diqqətdən yayımılır. Eyni zamanda diqqətdən yayımayan digə diqqət zəhd odur ki, Amerika Birləşmiş Ştatlarının Ermənistandakı səfərliyi məlum hadisədən bir nəsə müddət əvvəl məlumat yaydı ki, öz vətəndaşlarına bildirir ki, siz e, e, Ermənistan-Azərbaycan sərhədində getməyin şunu sual yarandırır ki, niyə getməyin, nəyi gözləyirdiz, nə baş verəcəkdi? Niyə indiyə kimi bu cür üçün təlimatlarınız olmurdu? Deməli, deməli bu təsadüfən xəyəti baş verməyib. Fransa jandarmeriyasının briqadə generalının gəlişi və onun ardından Amerika Birləşmiş Ştat səfirliyinin məlumat yayması ona dəlalet eləyir ki, hadisələr təkcə İlavandan qaynaqlanmır, bunun bir ucu uzanıb gedə-gedəsə sərhədinə. Bəzi gerdaqış konqresinə, dövlət departamentinə qədər əllər uzanıb gedir. Yəni burada biz sinxronluq var və hesab eləyirəm ki, Ermənistan siyasi hərbi rəhbərliyinin qulağına çox biz e, deməli e, təlimatlar verilir. Və bu da nəticədə bayla regionda bax bu sabitliyin pozulmasını gətirib çıxardı. Amma bizim sərhəd qoşunlarının həmin o hərbi o punktu darmadan elədi. Yerlə yexşan elədi. Hazardan bizə ataş açılmışdı. O yerlə yeksan oldu. Ermənistan Müdafiə Nazirliyinin yaydığı məlumata görə 4 nəfər erməni əsgəri həftə ölü bomba sodu məlum oldu ki, onların ələksəriyyəti terrorçulazdı. Onların yaşlarına baxanda əskər yaşları yoxdur. 40, 50 ondan yuxarı yaşlardadır. Terrorçuları gəsib yadaşdırıblar. Azərbaycanla sərhəd bölgəsində və bütün bunlar hamısı Ermənistan üzərinə böyük məsuliyyət götürür. Həbərdarlar üzərinə böyük məsuliyyət götürür. Biz Qarabağı e, biz Qarabağı, Şərqi Zəngəzuru bu təcavüzlərdən, separatislərdən bir dəfəlik təbrizləmişik. Amma belə gəlsə göründük ki, Azərbaycan silahlı qüvvələri bir təhlükəsizlik yastığı haqqında düşünməli olacaqlar. Çünki təhdid mənbai bizim sərhədimizin qonşuluğunda yerləşibsə, sərhəd boyu yerləşibsə, terrorçu Azərbaycan sərhədində deyil, sərhədin o tərəfində dayanıbsa, bizim üçün təhlükə yaradırsa, təbii ki, bu halda preventiv addımlar atılması məsələsi gündəmə gələ bilər və bu halda da bütün məsuliyyət Ermənistanın onun siyasi hərbi rəhbərliyinin və havada yağların üzərinə düşəcək. Aygundu, çox sağ olun Elman müəllim. Artıq bizə ayrılan efir vaxtı da sona çatdı. Hörmətli televiziya tamaşaçıları, qeyd etmək istərdim ki, bugünkü efirimizin qonağı Milli Məclisin deputatı, Yeni Azərbaycan Partiyası Təftiş Komissiyasının üzvü, siyasi elmlər doktoru, professor Elman müəllim Nəsirov idi. Təşəkkür edirəm çox Elman müəllim. Çox sağ olun, Məlim. çox sağ olun. Dünya televiziyasına baxırsınız, efirdə DTV aktual idi. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun.